Salam əziz YouTube kanalımın izləyiciləri, bu dəfə sizə Bəhram Bağırzadənin 1969 qaleridə təşkil etdiyi miniatürlərdən ibarət sərgisini təqdim edəcəm. Eyni zamanda Bəhram bəylə qısa bir, ola bilsin qısa da olmasın, müsahibəmiz olacaq. Ümidvaram ki, video xoşunuza gələcək. Bayağıdan Bəhram bəyin əl işlərinə baxıram. Bu belə bir təəssürat yaranır ki, sanki Avropada və yaxud da Avropa əsilli bir şəxsin əl işlərinə baxırsan. Bunun əl işlərini dəyərləndirmək lazımdır. Qarşınız olsun. 1999-cu ildə Parniz Baku KVN komandası ABŞ'da idi. Biz çıxış eləməyə gedmişdik qastrola və orada biz Peltier Avenue, 5-ci Avenue-da qalırdıq, St. Morris Hotel mərkəzi New York Parkının yanında. Və biz hər dəfə gəzəndə 6-cı Avenue-da belə bir dükan var idi və orada installasiyalar var idi. Həmən bu Art in Box-un nümunələri. Mən onu gördüm, mən onda 26-27 yaşım var idi. Yadda saxladım, dedim ki, görürsən, ha baxsan, mən bunu eləyə bilərəm. Sonra yadımdan çıxdı, həmən əsər bax buradadır. Sonra göstərs tamaşaçılara Parniz Baku komandasının deməli animasiyasını eləmişəm. Əsrin çempionları adlanır həmən əsər. Sonra yaddan çıxdı. Üstündən 18 il keçdi. Bildiyiniz ki, bu yaxında Viyana şəhərində Avropanın mədəni paytaxtında mənim sərgim keçdi, karikaturalar və foto əsərlərimin. Orada yağışlı bir hava idi, küləkli hava idi. Stefan Platz kilisəsinin yanında mən gəzirdim. Dükan əfsələr olsun ki, bağlı idi və həmən əsərlərin ikisini ya üçünü mən gördüm. Alman rəssamının bir əsərləri idi, Art in Boxes
Bunları görəndən sonra özümə sual verdim ki, bəs Bəhram Bağırzadə Allahın bəndəsi, bunu Alman, Avstriyalı rəssam edibsə, sən bunları Bakıda edə bilərsənmi, həyata keçirə bilərsənmi? Mən başa düşdüm ki, eləyə bilərəm. Və orada söz verdim özümə, noyabrın 8-i idi, ayın 12-si anamın az günü idi. Qayıtdı Bakıya, qeyd etdik və noyabrın 13-dən bu günə kimi 3 ay yarım ərzində 145 iş yaratmışam. Qorxuram deməyə əsər, başqaları deyirsiniz, əsər yaratdım. Mən əsər yaratmamışam, bu mənim işlərimdir. Sağ olsunlar, bir neçə gün bundan qabaq, bəs aprelin 1-i gülüş günü sərgi keçdi, çox möhtəşəm keçdi, çox gözəl insanlar gəldi, vətəndaşlar, tanımış insanlar, şəxslər, şəxsiyyətlər sevinici aldı ki və bu işlər deməli, baxmayan bir neçə gündür sərgi artıq 60%-i satılıb, əldə olunub. Mən də sevinirəm bir rəssam kimi ki, hər rəssam sevinməlidir ki, onun işləri satılandı. Söhbət puldan, paradan gedmir ki, sənin sərəfini başa düşdülər, anladılar və qiymət verirlər. Əsas odur. Mən özümü rəssam saymıram. Mən rejissoram, aktoram, bildiyiniz kimi. Amma bu işləri görüb, əgər insanlar vətəndaşlı alırsa, bu mənim üçün əlbəttə ki, sevinici aldı. Allah Sübhani Teala Quranda buyurub, hədislərdə də var ki, ən böyük bərəkət həyatda zamandır, vaxtdır. Onu düzgün səhv edin. Və bu yaxında sizdən qabaq bir jurnalist mənə sual verdi ki, biz bu boyda bu qədər işləri necə çatdırırsınız? Mən ona ək sual verdim. Siz mənə görmüşsünüz, mən kart oynayayım, mən baxsa? Deyir, yox. Görmüşsünüz ki, mən domino oynayayım? Deyir, yox. Nərdə oynayayım? Ya bulvarda, otur, ya çayxanada, otur boş-boşuna. Bakılılar demiş ki, laqqırtı olub. Yox. Onu ki, Allah Teala mənə bu zamanı verib ki, bu dünyada mən çalışım və çalışmaların ruzusunu verirsin. Və verir də. Və hər dəfə də dua edirəm ki, verdiyi ruzunun bərəkətli versin. O saatlar da vaxtdır, zamandır. Mən onu düzgün istifadə eləmək istəyirəm. Və bu işlərdə də bir mesaj var. Tamaşaçılara, vətəndaşlara, insanlara, Allahın bəndələrinə ki, vaxtınızı səmərli keçirin. Boş-boşuna ni prejigayti, ruslar demişkən, israf etməyin. Çünki israfçılıq ən günahlardan, böyük günahlardan biridir. Ümumiyyətlə, belə şeyləri danışmazlar. Hədis də var, Məhəmməd Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Allah subhanahu teala buyurub ki, sağ əl verəndə sol əl bilməməlidir. Yəni, bunu edirsənsə, bunu car çəkmək lazım deyil. 1991-ci ildə mənim 18-19 yaşım tamam olmamışdı. Rəhmətli atam polis polkovnik idi, bildiyiniz kimi. Və yeganə Azərbaycanda polis milisçidir ki, rəssam idi. İkinci belə bir rəssam Daxili İşlər Nazirliyində bu vaxta kimi olmayıb. Və o 91-ci ildə keçmiş Hüseyin küçəsində salonda böyük bir sərgi keçirildi və orada 60 onun əsərləri satıldı və mən sevinirdim. Sevincimi həddi-hüdudu yox idi. Və bizdə o vaxt nə məndə, nə atamda, nə babamda avtomobil, maşın olmayıb. Mən sevinirdim nəhayət ki, atam pul əldə edib və 7-8 minə gedib 07-07 Jiguli avtomobilini alacaq, mənim də maşınım olacaq. Gəldim atama, dedim ki, papa, ya gedəydi Allah maşın. Nə maşın? Deməsə, pul əldə var da, dedi, pulumuz var, maşınımız olsun. Papa biraz başqa cür dedi, mən onu efirdə deyə bilmərəm. Deyə, sən oğlu deyəsə, çaşıb, hə? Deyə, nə olub ki, mənim deyil şöbəmdə 3-4 dəfə milisçisi həlak olub, dünyası deyişib, müharibədə, Qarabağ müharibəsində. Onlar şəhid olurlar, dünyası deyişib, mən sənə durub avtomobil alamam. O əldə eləyən pulları götürmüşdü, həmən dünyası deyişən şəhidlərimizin ailələrinə köçütmüşdü. O qadınlar ki, dul qalmışdılar, onların ailəsində keçütdü o pulları.
Bu mənim beynimdə həkk oldu və artıq 25 il keçib üstündən və bu günləri o borcu mən qaytarmalıyam. Bəli, onu gəldirəmək danışmaq düzgündür və mənim də bir belə niyyətim var ki, əgər işlər satılsa, müəyyən hissəsini mən də bu yardım əlimi uzatmaq istəyirəm. Düzdür, pulla o qaytarmaq mümkündür. Əsas odur ki, o şəhidlərimizin valideynləri bilsin ki, onlar tək deyirlər. Onların bu xalqın arasında oğulları var və lazımlı moment, lazımlı məqamda, vaxtda, zamanda hamımız bir nəfər kimi düzdür, oğlanlarının yerini biz dəyişə bilmərik, mi nemožim zəminitik, no tem ne meni nə vaxtsa onları yardım əlimizi uzada bilərik, köməkli elə bilərik. Və mənim niyyətim var ki, əldə olsa mən o pulu, paranı aparım müəyyən hissəsini onların bir ailəsində keçirdim. Nə at çəkmək istəmirəm. Bu düzgündür. Bilirsiniz, mən bilmirəm nə ilə məşğul olacaqdım, dəqiq bilmirəm. Yalan danışmaq istəmirəm. Amma mən 100% bilirəm ki, nə ilə məşğul olsam da mən peşəkar olacaqdım. İşi axıra kimi görəcəkdim. Ola bilsin ki, müəyyən işlərim zəif olsun. Aktor kimi, rejissor kimi, rəssam kimi, publisist kimi, yazıcı kimi, jurnalist vacib deyil. Ola bilər də iş gözü zəif. Amma heç vaxt xalturu çələməyəcəyim ki, yalandan yola verim. Futbolçu da olsaydım, zəif də olsaydım, amma ürəyimi qoyacaqdım. 90 dəqiqə axıra kimi oynayacaqdım. Çalışırdım, qol vuram, çalışırdım, qol buraxmayam. Və digər sahələrdə də. Kim olsa ol, peşəkar ol. Bunu artıq mən düşünməməliyəm. Bunu bizim nazirlik düşünməlidir. Birinci növbədə Mədəniyyət Nazirliyi ki, belə bir işləri xaricdə də ekspozisiya aparıb Louvre-da da keçirtmək olar mənim zəhnimcə. Berlində də, Kanda da və digər şəhərlərdə, ölkələrdə Azərbaycan təmsil eləmək məli gəlir. Onlar düşünsünlər. Əgər mən bir 40 kilo, 50 kilo arıqda bilsəm, xahiş edəcəm ki, mənə nefti futbol klubuna götürsünlər və futbolçularımıza göstərib ki, necə futbol oynamaq lazımdır. Bəlkə futbol oynamağı göstərə bilməyəcəm, amma necə meydançıda can qoymaq olar, onu göstərə bilərəm. Əlbəttə ki, zarafatdır, amma projələr çoxdur, türklər demişkən, ideyalar çoxdur. Və ancaq Allahdan dua eləmək lazımdır ki, Allah bizə can sağlığı versin möhkəm və uzun mənalı ömür versin ki, o ideyaları həyata keçirməyə. İş çoxdur. Kim deyir ki, iş yoxdur? İnanmam. İşdən çox iş var. Və 25 il bundan qabaq mən bir türk vətəndaşına deyirdim ki, çox çətindir, ağırdır, esteri tezi dağılmışdır. İş yoxdur, o başladı gülməyə mənə. Deyə, abi, sən nə konuşursan? Allah subhanahu teala deyilsə, bu boyda neymət verib. Süz tənbəlliyili, süz əyli bunu götürməkdən. Əhli söz. Bu söz mənə 25 il bundan qabaq tutmuşdur. Necə doğrudan Allah teala bu boyda məmləkət, bu boyda torpaqlar verib bizə. Bu boyda sərvət verib. Biz tənbəlliyili, kafamızı çalışdırmaq, işlətmək istəmirik və onu əldə eləmir. Bu sərgi də onu sübut elədi. Getdim Almaniyaya, Avstriya daha doğrusu, gördüm necə birinci Piotr Hollandiyaya, Avropa geyib götürüb gəlir və onu Rusiya tədbiq elədi. Mən də öz sahəmdə getdim, gördüm, adaptasiya elədim və öz məhsulumu verdim. Yəni demək istəyirəm ki, ideyalar çoxdur, sərvətlər çoxdur. Sadəcə olaraq beyni işlətmək lazımdır və üzr istəyirəm, 5-ci nöqtəmizi qaldırıb çalışmaq lazımdır. Azərbaycan gənclərinə tövsiyəm budur ki, mən ümumiyyətlə mən demişəm və deyirəm də və gələcəkdə deyəcəm, ən xoşuma gəlməyən şey həyatda məsləhət verməkdir. Mən kiməm axı? Mən silahlı bir vətəndaşam,
Allahın bəndəsiyəm. Heç vaxt heç kimə məsləhət verə bilmərəm. Amma mən deyə bilərəm, mən nə edirəm? Birinci növbədə iman olmalıdır. İman olmayan yerdə heç də ola bilməz. Olsa da müvəqqətidir. Yəni, insanlar iman olmalı. Allaha imanı, inamı, Allaha sevməlidir və başa düşməlidir ki, hamısı Allahın əlindədir. İşlərdə, sərgilərdə, biznesdə, çalışmada, ruzuda, bərəkətdə, səhətdə, vücudda və s. İstəyəndə də ancaq Allahdan istəsinlər. İkinci növbədə təhsil alsınlar, elmli olsunlar, cahil olmasınlar. Üçüncü növbədə hərəkətdə, fəaliyyətdə olsunlar. Nə qədər çox hərəkətdə, fəaliyyətdə olsalar, Allah Teala da onun uğurunu da verəcək, qələbəsini da verəcək, parasını da verəcək və s. Ancaq bu, əgər uğurun düzdür və çalışınlar ətrafında həmişə kamil insanlar olsun, ağıllı insanlar olsun, uğurlu insanlar olsun. Qələbəni də əldə eləmək üçün sənin birinci növbədə ətrafından, mühitindən çox şeylər asılıdır. Mümkündür ki, sənin yanında zəif insanlar olsun, sən nəsə əldə mümkündür. Çox kobud bir misal sonda. Messi'nin Messi'dən Barcelona klubunun 10 nəfəridir. Hansı ki, oyundan 10 yıllar futbol terminini deyəndə Rusda ona deyirlər karmic. Onu karmic eləyirlər. Yəni pasları verirlər, fırladıb gətirirlər, Messi öz Messi'liyini göstərir. Həmən Messi'ni gətirəndə Argentina yığmasına bu yaxında Latin Amerikanın Çempiyonat keçdi, Messi heç nə eləyə bilmədi. Argentina dalbada olduzur. Çünki Argentinada həmən Barcelona olan futbolçular yoxdur, həmən mühit yoxdur, həmən uğurlu insanlar yoxdur. Onun yerində Messi qaldı belə. Siz nə qədər də güclü jurnalist olsanız, nə qədər güclü aparıcı olsanız, sizin ətrafınızda sürdü oponent zəif olsa, sizin filminiz heç vaxt yaxşı alına bilməz. Həmçinin məndə, mən nə qədər güclü aksiyon olsam Kvenci və ətrafımda zəif pasatanlar olacaqsa səhnədə, bu mümkündür. Mənim isə bəxtim gətirib ki, mənim yanımda uğurlu insan vardır. Tahirdir, Cabir İmanovlardır, Azər Məmmədzadədir, Emil Abbasovdir və digərləri. Hansı göz yumulu mənə pasatılar, mən də qollarımı vura bilirəm. Hətta bu işlərdə də. Mənim pasatanlarım çox olub bu işdir. Tək mənim əməyimdir. Allah onunla da razı olsun. Sağ ol. Çox sağ ol. Artıq Bəhram bəylə baş tutan müsahibəmi də izlədiniz. Az da olsa burada təqdim olunan əl işləri ilə tanış olduz. Hatırladım ki, sərgi aprel ayının 10-una qədər davam edəcək. Əgər yolunuz buradan düşsə, 1969 qaleriyaya gəlib Bəhram bəyin əl işlərində tanış ola və satılmayan əl işlərində əldə edə bilərsiniz. Özünüzə yaxşı baxın. Hələlik.